xanım 2 oktyabr beynəlxalq qeyri zorakılıq günüdür. 2 oktyabr 2010-cu ildə isə Azərbaycanda məşəl zorakılığın qarşısının alınması haqqında qanun qüvvəyə minibdir. Məşəl zorakılığın qurbanları necə müəyyən olunur? Məşəl zorakılığı qurbanları müxtəlif formada müəyyən oluna bilər. Onlardan biri öz-özünü müəyyən etmədi, yəni şəxs özü haqqında məlumatı verir, hansısa formada qaynar xətlərə zəng vurur və yaxud hüquq mühafizə orqanlarına müraciət edir və yaxud hansısa dövlət qurumuna müraciət edir, sosial şəbəkədə yayır. Bu barədə məlumatı müxtəlif vasitələrlə müəyyən etmə mümkündür. Və bir də dövlət qurumlarına, məsələn, tibb müəssisələrinə müraciət edə bilər, təcili yardım çağırıla bilər və yaxud xəsarət aldığına görə yenə təcili yardım xəstəxanaya düşə bilər. O halda hüquq mühafizə orqanları tərəfindən həmin adam zərər çəkmiş kimi tanına bilər. Bir çox hallarda biz daha çox fiziki zorakılıq qurbanlarını aşkarlayırıq və psixoloji zorakılıq, digər zorakılıq qurbanları barədə məlumatımız o qədər olmur. Və yaxud onlar bu barədə o qədər danışmırlar. Çox hallarda kimlərsə, məsələn, müraciət edə bilər ki, yorulmuşam, bezmişəm, intihar həddinə çatmışam. Məsələn, belə də ola bilər ki, kimsə deyir ki, intihar həddinə çatmışam. Əgər dərinləşdirilmiş sorğu aparanda müəyyənləşdirirsə ki, bunun kökündə zorakılıq dayanıb. Yəni, intihara meyillənməyə, cəhd göstərmək. Müxtəlif üsullar var, yəni müxtəlif vasitələrlə qonşular xəbər edə bilər, qohumlar xəbər verə bilər və yaxud evin digər sakini uşaqlar xəbər verə bilər. Müxtəlif formalarda müəyyən etmələr var. Məşəl zorakılığın qarşısının alınmasına yönələn hansı tədbirlər var? Məşəl zorakılığın qarşısını almaq üçün ən yaxşı vasitələrdən biri bilirsiniz də qanundur və bu qanun da Azərbaycan Respublikasında 2010-cu ildə qəbul olunub və bu müddət ərzində müəyyən tədbirlər həyata keçirilib. Amma məişət zorakılığının qarşısını almaq üçün digər vasitələr də var. Məsələn, insanların mədəni səviyyəsinin artırılması, ictimai şüurun formalaşması, bunlardan biri cəzalandırma ola bilər. Ciddi cəzalandırma metodları ola bilər və yaxud təhsil məsələsi bu problemin qarşısını almaqda mühüm rol oynaya bilər. Qınaq, ictimai qınaq bu məsələdə yaxşı rol oynaya bilər ki, bax, bunlar da vasitələrdən biridir. Hansı təsir edir, ya bunu kompleks şəkildə istifadə edirsə, həm cəzalama metodu var, həm ictimai qınaq var, həm məlumatlandırma var, həm eyni zamanda ictimai şüurun formalaşması bunun ictimai həyatə və yaxud ailəyə çox ciddi təsir göstərməsini inandırmaq var və bu cür vasitələrlə qarşısını almaq olar. Bu qanun məşəl zorakılığına qarşı bir barizənin hər tərəfdə kompleks şəkildə həyata keçirilməsini təmin edirmi? Hazırki dövrdə bilirsiniz ki, qanunun qəbul olunmasından artıq 7-ci ilə qədəm qoymuşuq və bu illər ərzində müəyyən tədbirlər görülüb. Məsələn, qanun qəbul olunub, cənab prezidentin fərmanı var ki, hansı qurumlar, hansı məsələlərə cavab verir. O cümlədən Nazirlər Kabinetinin bir sıra qərarları var və bəzi qurumlar bu məsələlərlə bağlı məsul olduğu və cavabdehi olaraq tədbirlər görürlər. Məsələn, Səhiyyə Nazirliyidir, o cümlədən Ailə, Uşaq və Qadın Problemləri üzrə Komitədir, Sosial Müdafiə Nazirliyidir. Amma mən deməzdim ki, bu kifayətdir. Çünki son zamanlar müşahidə elədiyimiz hadisələr göstərir ki, hələ ki, qanun kifayət qədər praktik deyil və kifayət qədər təsirə malik deyil. Və adətən beynəlxalq aləmdə o cümlədən elə Azərbaycanın özündə də belə bir praktika var ki, qanunun qəbulundan 6 il sonra və yaxud 7 il sonra onu monitorinqə həyata keçirir və həmin qanunun hansı maddələrinin təsirli və təsirsiz olması və yaxud uyğun yazılıb-yazılmaması yoxlanılır, ondan sonra qanunda təkmilləşdirmə baş verir. Məsələn, ola bilsin ki, biz qanunu yazanda bu sahədə təcrübəmiz yox idi, praktikamız yox idi, yeni bir sosial problem idi və buna görə də biz qanunu yazmışdıq. Amma o qanunun tətbiqi prosesində başqa bir mətləblər ortaya çıxır ki, bax, onların icrasında çətinliklər ortaya çıxanda və yaxud hansısa nəzərdə tutulmayan bir problemlə yenidən ortaya çıxanda, demək ki, sən qanunu təkmilləşdirməsin.
Düşünürəm ki, bax, bu prosesində oradadır ki, qanun monitoring olunmalıdır və harada boşluqlar var, hansı müddəalar yerinə yetirilə bilir, hansı yerinə yetirilə bilmir, bax, onlara yenidən baxış mütləq şəkildə həyata keçirilməlidir. Şəxsən mən, məsələn, düşünürəm, həm qanunda polisin rolu o qədər də görünmür. Yəni, polisə sadəcə olaraq Nazirlər Kabinetinin bir qərarı var, demək, ailələrdə tərbiyəvi, əxlaqi söhbətlərin aparılması. Amma mühafizə orderini tapışırıqlar icra hakimiyyət. Yəni, bu biraz uyğunsuzluq. Yaxşı olardı ki, mənəvi, əxlaqi söhbətləri icra hakimiyyət aparardı. Amma mühafizə orderinin tətbiqini polis həyata keçirərdi. O zaman daha nüfuzludur polis və daha təsirlidir və həmin aliyyə təsir etmə qüvvəsinə malikdir. Polisin o vaxtı yoxdur. Polis cinayətkarı axtarır və yaxud digər təhlükəsiz tədbirləri görür. Onun oturub mənəvi, əxlaqi söhbətlər aparması biraz absurddur. Yəni, düzdür, buna da vaxt ayırırlar, bunu da edirlər, amma məntiqlə baxanda görür ki, bu o, polisin işi deyil. Və düşünürəm ki, belə bir çox nüanslar var ki, bunda dəyişikliyi həyata keçirmək lazım. Məsələn, belə mühafizə orderinin özündən götürək. İcra hakimiyyətlərinə tapışırılıb və düzdür, müəyyən orderlər var. Əvvəlki illərə baxanda xeyli bu orderlərin sayıdır. Amma bunun özündə də bir nüans var ki, İcra hakimiyyəti, mühafizə orderini tətbiq edəndən sonra onun icrası nə dərəcədə reallaşır və o təhlükə aradan qaldırılır. Bu da öz sual doğuran bir məsələdir və ikinci məsələlərdən biri odur ki, yaxşı, bu mühafizə orderinin tətbiqindən sonra həmin adam o evə daxil ola bilirmi və yaxud olmurmu və yaxud burada hansı tədbirlər görür və yaxud bu danışıqlar yolu ilə aparılırsa, o danışıqı aparan şəxs mükəmməl danışıq aparmaq qabiliyyətindədirmi və təhlükəni aradan götürmək gücündədirmi və yaxud təhlükə varsa burada danışığa ehtiyac varmı? Bilirsiniz, bu qədər çoxlu suallar ortaya çıxır və mən düşünürəm ki, bunlar yenidən müzakirə olunmalıdır və yoxlanılmalıdır. Bax, mühafizə orderini tətbiq etdim qısa müddətli. Bunun nəticələrini toplayaq. Bu ailələrdə nə baş verdi, nə dəyişiklik baş verdi? Təhlükə oldu mu, ailə dağıldı mı və yaxud bu ailədə ölüm hadisəsi oldu mu və yaxud onlar birgə yaşayır və yaxud yaşamır və yaxud qadının sonraki həyatın oldu və yaxud kişinin, uşağın. Bunlar hamısı cavablardır və mən düşünürəm ki, bu cavabları toplayıb təhlil etmək lazımdır. Özünüz dediniz, az da olsa mühafizə orderləri verilibdir. Azərbaycanlıların qoruya bilir mi mühafizə orderləri? Mən sizə bir şey deyim, bu mənim subyektiv fikrimdir. Bəli, mən hesab edirəm ki, mühafizə orderi yaxşı bir təcrübədir. Beynəlxalq aləmdə mövcud olan təcrübədir və Azərbaycanda da qanunda qısa müddətli və uzun müddətli mühafizə orderinin tətbiqi nəzərdə tutulub. Uzun müddətli mühafizə orderinin tətbiqi ilə bağlı Nazirlər Kabinetinin harici qərarı var. Bu, demək, 180 gün ərzində deyəsən, şəxs həmin əgər zorakılıq törədirsə, o evə və yaxud da o əraziyə yaxın gələ bilməz, məhkəmənin qərarı ilə bu qərar qəbul olunur və onun icrası ilə bağlı məhkəmə icraçıları cavab deyir. Amma praktikada mən görməmişəm ki, kimsə öz evindən uzaqlaşdırsınlar və burada bir nüans ortaya çıxıb ki, əgər belə fikir söyləyirlər ki, əmlak əgər həmin şəxsin adınadırsa, onun evdən uzaqlaşdırılması mümkün deyil. Yəni, onda belə məntiq çıxır ki, yaxşı, əmlak onunsa istədiyi kimi demək davrana bilər və onu evdən uzaqlaşdırmaq olmaz. O halda bu qadını hara yerləşdirirlər və nə baş verir, necə həmin prosedur həyata keçirir. Yəni, bu mənim üçün nisbətən soruşmağıma baxmayaraq, bəzi nüanslardan xəbərdar olduğuma görə baxmayaraq, burada biraz tədbiqi prosesində əngəllər ortaya çıxmağı müşahidə olunur. Və qısa müddətli mühafizə orderi, əslində onun Nazirlər Kabineti ilə bağlı ayrıcə qərar yoxdur. Düzdür, bir sənəd var, onu hesab edirlər ki, bu qısa müddətli mühafizə orderinə əvəz edir və icra hakimiyyətlərinə tapışırılıb. Bilirsiniz ki, icra hakimiyyətlərində komissiyalar var. Bu, yaxşı bir göstəricidir, yaxşı bir praktikada. Amma biraz tənqidi yanaşması, mən onların bu sahədə tərcübəsinin nə dərəcədə olduğunu bilmirəm. Yəni, onu bu sahədə sadəcə olaraq kağız üzərində bir sənəddir mi və yaxud real o ailələrdə görüləcək işləmək dəyişikliklərə nail olmadı və yaxud hansısa bir göstərici olmalıdır, bir indikator olmalıdır, yəni bu mühafizə orderi ilə bağlı.
Bu da ki, bilirsiniz, yenə də həm təhlükəsizliyi təmin etmək, həm ailədə problemləri müəyyən edən bir xəbərdarlıq sənədidir qısa müddətli. O 30 günlə tətbiq edilir və yenə də burada əgər şəxs əmlak sahibidirsə, onu evdən uzaqlaşdırmırlar və yaxud. Amma ümumən belə geniş miqyasla götürsək, bu mühafizə orderinin tətbiqi məsələsi, mən düşünürəm ki, Azərbaycan praktikasında uyğunsuz bir sənəd. Nəyə görə? Mən bunu sizə izah edeyim və dəfələrlə demişim. Çünki biz ailə modeli olaraq tək yaşamırıq. Mühafizə orderi o ailələrdə tətbiq edilə bilərdi. Orada ər-arvad yaşasın və uşaqlar yaşasın. Bizim ailədə isə ailə üzvləri, qaynana, qaynata, gəlin, baldız və digərləri bir çox iştirakçılar var. Və təsəvvür edin, əgər siz ailənin üzvündə oğla mühafizə orderi tətbiq edirsiniz və onu evdən uzaqlaşmasını tələb edirsiniz. Bu halda evin digər üzvləri mental olaraq və düşüncə tərzimizə görə mənim oğlumun evdən uzaqlaşdırılması həmin anaya və yaxud qıza, bacıya, qardaşa xoş olmayacaq və onları hər cürə psixoloji təzik edəcəklər ki, o qadın o evdə yaşamasın və yaxud o normal özünü hiss etməsin. Psixoloji olaraq biz buna hazır deyirik. Yəni, mən demirəm ki, bu pis sənətdir və yaxud bu yaxşı təcrübə deyil, amma bizə uyğun deyil. Və biz onda başqa bir şey düşünməliyik, başqa bir şey tapmalıyıq. Əgər bu sənəd sadəcə olaraq qalacaqsa orada və o qanunda yer tutacaqsa, işləməyəcəksə, bax, praktikada biz bunu yoxlamalıyıq. Nə dərəcədə bu mühafizə orderi bizim mental düşüncəmizə və yaxud davranışımıza, gündəlik həyat tarzımıza uyğundurmu, ailə modelimizə uyğundurmu və yaxud bu hansı ailələrə şamil edilir, effektivdirmi? Sadəcə olaraq sənəd xətrinə sənəd qoymaq və yaxud bundan da öz borcunu yerinə yetirmək, görürsünüz, müəyyən mənada yenə də ailədə öldürmələr baş verir və yaxud yenə evdən xanımı və uşaqları küçəyə atanlar var, yenə psixoloji təzyiq vasitəsi ilə insanı özünü öldürmə həddinə çatdıranlar var. Demək, biz nəyəsə dəyişməliyik, nəyəsə yenidən baxmalıyıq, nəyəsə o qanunda özümüzə uyğun, öz davranışımıza, düşüncəmizə və eyni zamanda gündəlik həyatımıza təsir edəcə biləcək, dəyişə biləcək bir formaya salmalıyıq. Və mən düşünürəm ki, biz Avropa standartlarını gətiririk, qanunlarımız Avropa qanunlarıdır, davranışımız isə heç də Avropa davranışı deyil. Ona görə bəzi hallarda bu məişət zorakılığı haqqında qanuna baxanda görürük ki, biz onu tətbiq etməkdə çətinlik çəkirik. Və yaxud, məsələn, bir çox hallarda polislər hamısı kişilərdir və məişət zorakılığından bağlı dindirmədə kişilər oturur. Qadınlar bu barədə danışmırlar. Və yaxud, məsələn, hələ də qadınlar iqtisadi asılı olduğuna görə qarşı tərəf bir əsli xoş danışan kimi təkrar barışığa meyillənir. Çünki iqtisadi cəhətdən güclü deyil və o düşünür ki, aciz qalacaq, evlatlarına baxa bilməyəcək, təkrar zorakılığa rəvac verilməsinə imkan yaradır. Bir çox məsələlər var ki, bu məsələlərin həllində qanunun icrasında mənə elə gəlir ki, yeni improvizələr, yeni baxışlar tələb olunur və hər halda 7 ilin praktikasına nəzər yetirmək, yoxlama, onu ortaya qoymaq, daha sonra isə o dəyişikliklərə nəzər salmaq lazımdır. Hər halda inkişaf və təkmilləşdirmə mütləq şəkildə vacibdir. Mən yenə düşünürəm ki, qanunda əgər bizə uyğun olmayan lazımsız nəsə varsa, biz kiməsə xoş gəlməkdən ötəri onu qanunda saxlamalı deyilik. Biz öz ailələrimizi qorumaq haqqında yeni bir konsepsiya hazırlamalıyıq, yeni bir yanaşma hazırlamalıyıq, yeni bir müasir ailə modeli hazırlamalıyıq. Bir qism ailə dini davranışlarla idarə olunur, digəri ictimai davranışlarla, məsələn, qeyri-qanuni nikahlar başa alıb gedir və baxırsan ki, qanunsuz nikahdan doğulanların sayı 27 minə çatıb. Amma bu bizim deyildi, amma hep bizim olmağa başlayır. Yəni, bilirsiniz, belə yeniliklər baş verir hansılar ki, biz onu hələ ki idarə edə bilmirik və ailə modelimizi müəyyənləşdirə bilmirik ki, biz hansı müasir ailə modelindən yaşayacaq, o müasir modeli ki, orada tərəflər bir-birinə hörmətlə yanaşır, bir-birinə belə deyə, hesabat verməyə gücləri çatır. Kimsə hakimiyyət davası çəkmir və qadın və yaxud kişi düşünmür ki, hökmranlığı mən edəcəm, yoxsa o edəcək. Yəni, ailə qurduqda bu məsələlər və yaxud kimlərsə bu izdivaca müvəqqəti baxmaq
prizmasından yanaşmır ki, bir uşaq doğum sonra nə istəyirəm edərəm bu prizmadan. Alət daha mükəmməl bir sistemdir. Orada çox şüurlu şəkildə bu aləyə qoşulmaq lazımdır. Əgər sən düşünürsən ki, bu sənə həyat yolunda axıracaq gedə biləcək və yaxud siz birgə yaşaya biləcəksiniz, o halda bu aləyə razılıq vermək lazımdır. Amma hələlik biz aləni sadəcə olaraq qeyri şüuru qururuq. Yəni bu ya evdəkilərin məcburiyyətidir, ya nəsil artırmaq istəyirik, ya aşiq oluruq, yəni müxtəlif səbəbləri var ki, biz ailə qurmağa razılıq veririk. Məişət zorcunun qarşısına alınması haqqında qanun, tədbiq olunması, icra olunması üçün milli fəaliyyət planı olmalıdır, büdcə ayrılmalıdır. 7 il ərzində bu işdə sizə nə görünür? Milli fəaliyyət planı hazırlamışdı, hətta onun müzakirəsi də baş vermişdi, amma hansı da səbəblərdən hələ də o milli fəaliyyət planının qəbul olunması və icrası ilə bağlı heç bir səs-küy yoxdur. Hətta mən o müzakirələrdə iştirak etmişdim. Yaxşı tətbiq olunmuş sənəd idi. Təəssüf ki, hələ ki, o sənədi mən təsdiqini görməmişəm. Amma istənilən qanundan sonra əlaq üstə bu cür sosial problemlər hansılar ki, belə deyək də, bu problemlər cəmiyyətin bir qrupunu yox, bütün təbəqəsini əhatə edir. O halda milli fəaliyyət planı konkret vəzifələr və öhdəliklər qoyulmalıdır, müddətlər qoyulmalıdır. O müddətlərin icrası başa çatandan sonra onun təhlili həyata keçirilməlidir. Burada insan taleyinə, ələ xüsusilə uşaqlardan söhbət gedir, qadınlardan söhbət gedir, ahıllardan söhbət gedir. Yəni, ailə tək qadın kişi deyil, burada ahıllar var. İndicə sığınacaq adam gətirildi, küçədə ahıl xanımdır, sənədi yox, heç nəyə yox və bu, bununla bağlı kimin naləsidir, nə üçün küçədədir, bax, bunlarla bağlı mexanizm mövcud olmalıdır və bir də onu deyim ki, məsələn, qanunda hələ də indiyə qədər zorakılığa məruz qalmış uşaqların dərhal hansısa dövlət müəssisəsinə yerləşdirilməsi prosedurunun belə deyək, çevikliyi, tezliyi müəyyən olunmuyor. Halbuki, məsələn, uşaq zorakılığa məruz qalır və yaxud dilənçiliyə məruz qalır və yaxud o müddət ərzində dövlət müəssisələri müəyyən bir çətinlik var. Bir ay icra hakimiyyəti qərar verməlidir, təhsil nazirliyi bu qərarların müddəti biraz tezləşməlidir və həmin uşaqlar sığınacaqlarda və yaxud ardəsində yox, dövlət müəssisəsində qalmalıdır, mən belə düşünürüm. Yəni, ən az uşaqlarla bağlı bu proseduru tezləşdirmək. Türkiyə təcrübəsində, məsələn, alo, qaynar xəttinə zəng vurulur, 24 saat ərzində uşaq harasa yerləşdirir. Və yaxud belə ahıllar, məsələn, küçədə qalmamalıdır. Bundan bağlı da təcili tədbirlər görülməlidir. Şunu yerləşdirib, sonra onu sənədləşmə işinə rəvac vermək olar. Və mən düşünürəm ki, bax, bunlar bugün günün tələbləridir ki, hansılar ki, qabağa qışa gedir və yaxud uşaqlar olsun, bu cür tədbirlər biraz çevik və daha təsirli olmalı. Sığınacaqların sayı kifayət qədərdir, yetərlidir? İndiki, biz real, belə deyək də, zorakılığa məruz qalan şəxslər haqqında real təsəvvürümüz olmadığına görə hesab edirik kifayətdir. Amma mən hesab edirəm ki, biz rayonlardan bexəbərik və yaxud biz elə evlər var ki, həmin ailələrdə mental dəyərlər o qədər möhkəmdir ki, insanlar illərlə o zorakılığa dözüb o evdən çıxmaya bilər və onlar xəstə ola bilər, bu zorakılığın təsirindən müxtəlif xəstəliklər qazana bilər, amma heç kimə bu barədə deməz. Mən düşünürəm ki, bütün rayonlarda sığınacaqlar olmasa da, amma mərkəzlər mövcud olmalıdır. Amma bu mərkəzlər ilə fəaliyyət göstərməlidir ki, insanlar ora rahat gedib gələ bilsin və bunlar pulsuz xidmət göstərə bilsinlər. O cümlədən sığınacaqlardır. Məsələn, bir az sığınacaqların özünün də tətbiqində müəyyən mexanizmlər var. Hansısa rayonda mövcud olan sığınacağa həmin rayonun adamlarını aparmaq olmaz, başqa rayondan ora aparmaq lazımdır. Yer dəyişmək eləmək lazımdır. Çünki həmin adam o rayonda heç vaxt həmin sığınacaqda yerləşməyəcək, qonşulardan, tanışlardan və yaxud qohumlardan ehtiyat eləyəcək. Bunlar hərəsi bir ayrıca sahələrdir ki, bunları çox diqqət, praktikada diqqət yetirmək lazımdır. Çəkilə Meybə xanım, müsahibə üçün minnətdarıq, çox sağ olun. Sağ olun, minnətdarıq.